Azərbaycanın xalq artisti, gülüş ustadımız, hər şeydən əvvəl əsl vətəndaş olan Arif Quliyev bugün gecə saatlarında koronavirus səbəbindən həyatını itirdi. Hazırda görüntülərdən də gördüyünüz kimi Arif Quliyevin xalq artistinin evinin önündəyik. Yaxınları, ailəsi son mənzilə yola salırlar xalq artistini. Bugün Arif Quliyev dəfn olunacaq. Onu xatırladım ki, bir neçə vaxt bundan əvvəl Arif Quliyev koronavirus səbəbindən səhhəti pisləşərək xəstəxanaya yerləşdirilmişdi, xəstəxanadan müalicə alırdı. Çox təəssüf ki, onu qurtarmaq mümkün olmadı və bugün gecə saatlarında xalq artisti vəfat etdi. Mən onu xatırladım ki, xalq artistinin 71 yaşı var idi, Şirvan şəhərində doğulmuşdu. Yaşasaydı, 72 yaşını qeyd edəcəkdik. Allah rəhmət eləsin. Yazın mı? Kim için yüzü falan?